Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonradək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 1 sot torpaq sahəsində inşa olunub. 3 otaqdan ibarətdir. Yerdən kürsülüdür. Qazı, suyu, ışığı daimidir. Kanalizasiya sistemi mərkəzidir. Sənədi bələdiyyə sənədidir. Evin yerləşdiyi yer Zabrat 1 qəsəbəsində 192 nömrəli məktəbə yaxın məsafədədir. Həyətə maşın girmir. Məktəblə evin arası 50 metrdir. Bura evin girişi. Evin qiyməti 45.000 manat. Ətrafda tam yaşayışdır. Bura giriş isə sol tərəfdə hamam və sanitar qovşaq yerləşir. Qeyd etdiyim kimi məktəbə və bağçaya yaxın məsafədədir. Sağ tərəfdə mətbəx yerləşir. Mətbəx isti poldu. Və mətbəxdən sonra qonaq otağı. Qonaq otağından da digər otaqlara paylanılır. Sağda bir yataq otağı və solda isə ikinci otaq. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat 1 qəsəbəsində 192 nömrəli məktəbə yaxın məsafədə 1 sotda təmirli 3 otaq həyət evi satılır. Sənədi bələdiyyə sənədidir. Qiyməti 45.000 manat. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.